Tərtər rayonunun Mamırlı kənd sakinindən külli miqdarda marihuana götürülüb. Qalanyusun Qarabağ mərkəzinin verdiyi məlumata görə rayon polis şöbəsi əməkdaşlarının əldə edilmiş məlumat əsasında keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində narkotik vasitələrin qanunsuz dövriyyəsində şübhəli bilinən rayon sakini Əli Hüseynoğlu Həsənov saxlanılıb. Onun işlədiyi çayxana və yaşadığı evə baxış keçirilən zaman ümumilikdə 1 kilogram 400 qram narkotik vasitə olan qurudulmuş marihuana aşkar edilərə götürülüb, faktla bağlı araşdırma aparılır.